Thank you, Mr. President. Azərbaycan Prezidenti görüşdə İranlı xanım jurnalistin Qarabağın azad edilməsində terrorçuların iştirakı barədə sualına cavab verib. Cənab Prezident, bugün terrorçuluq beynəlxalq ictimaiyyət üçün böyük bir təhlükədir. İkinci Qarabağ müharibəsi zamanını regionda terrorçu qrupların mövcudluğu haqda xəbərlər yayılırdı. Bu isə bütün region üçün böyük təhlükə törədir. Azərbaycan Respublikası tərəfindən hansı tədbirlər görülübdür bununla bağlı? Digər sualım da əlbəttə ki, İran və Azərbaycan arasında gələcək əməkdaşlığın perspektivlərini necə qiymətləndirirsiniz? İki dövlət və xalqın bir-biri ilə tarixi və mədəni bağlar bağlayır və ona görə də belə bir əməkdaşlığın regionun gələcək inkişafı üçün necə qiymətləndirirsiniz? Bir məsələyə aydınlıq gətirmək istəyirəm. Siz terrorçular qrupları haqqında danışdınız. Hansı məlumatlara istinad edirsiniz və hansı ölkədən alınmış məlumatlardan söhbət gedir? Mikrofonu xanıma verir. Cənab Prezident, müxtəlif xəbər agentlikləri, region ölkələrindən olan xəbər agentlikləri var idi. İcazənizlə o ölkələri sadalamayım mən. Sizin sualınız bir növ belə iddiam formasındadır. Yəni, hər hansı bir məlumat haqqında danışanda mənbə kimi mənbə qeyd edilməlidir və siz deyirsinizsə, elə bir məlumatlar yayıldı, onun mənbəsini xahiş eləm, qeyd edin. Sizcə, yəni, ümumiyyətlə, regionda terrorçu qrupların fəaliyyətini necə qarşısı alınmalıdır? Hansı regiondan danışırsınız siz? Siz mənə dəqiq məlumat verə bilmirsiniz. Bilirsiniz, kimisə ittiham etmək asandır. Siz onu sual formasında verə bilərsiniz. Ancaq dediyinizin arxasında durmalısınız. Yəni, xəbər deyirsiniz. Hansı mənbələrə istinad edirsiniz? Və o elə sual verilsə idi, mən daha aydın cavab verə bilərdim. O zaman gəlin keçək mənim ikinci sualıma. Mən hesab edirəm ki, siz artıq özünüz birinci suallarınıza cavab verdiniz. Yəni, elə bir hesabatlar və ya məlumatlar, heç bir dəlil, sübut yoxdur ki, müharibə zamanı hər hansı terrorçu qrupların iştirakı ilə bağlı. Bu uydurulmuş məlumatlardır. Təəssüf edirəm ki, dost ölkədən olan jurnalist belə bir sual verir. Adətən belə ittiham xarakterli suallar digər ölkələrdən olur. Bu azad olunma əməliyyatında heç bir terrorçu adlandırdığınız insanlar iştirak etməyib. Bizim ordumuz bunu edib. Bunun heç bir sübutu yoxdur. Bu, sadəcə olaraq Azərbaycanı ittiham etməkdir. Bu, Ermənistan tərəfindən ediləndə anlaşılandır. O, belə bir ermənilər üçün bir bəhanə xarakteri daşıyır. Onlar üçün
ağırlı bir məsələdir ki, onlar etiraf etməlidirlər ki, onları Azərbaycan əskəri məğlub edib. Onlar təbii ki, deyə bilərlər ki, bunu terrorçular edibdir. Kimsə görübmü bu terrorçuları? Hər hansı bir sizin və sizin həmkarlarınız bizə bir ad belə verə bilərsinizmi? Ona görə sizə tövsiyəm olardı ki, bu spekulyasiyalarla məşğul olmayasınız. Dediyim kimi, siz bir xanım olaraq dost ölkədən gəlirsiniz, daha çox da mən dərinə getmək istəməzdim. Ancaq xahiş edirəm, daha məsuliyyətli olun sualınızda. İran və Azərbaycan arasında əməkdaşlığa gəldikdə bizim çox yaxşı səviyyədə olan əməkdaşlığımız var. Qeyd edək ki, Qarabağın azad olunma əməliyyatları zamanı İranın bir sıra məqamları və mətbuat orqanları heç bir sübut və sənəd göstərmədən terrorçuların döyüşlərdə iştirak etdiyini bildirmişdilər. Ancaq bugünə kimi iddialarına dair heç bir sübut ortaya qoya bilməyiblər.